İndi isə dünyanın əsas gündəminə, Ukraynadakı müharibəyə nəzər yetirək. Lugansk istiqamətində ağır döyüşlərin davam etdiyi deyilir və son məlumatları indi Kiyevdən bizimlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Amal Alışarlı çatdıracaq. Hər vaxtınız xeyir olsun Amal. Amal, döyüş əməliyyatları barədə nə deyə bilərsiniz? Eşidirik, sizi efirdəsiniz. Samirə, axşamın xeyir. Ukrayna-Rusiya müharibəsi iki ölkənin sərhədini təşkil edən bölgələrdə bütün şiddəti ilə davam edir. Hazırda Xarkov, Donetsk və Lugansk vilayətlərindəki təmas xəttlərində intensiv döyüşlər gedir. Qarşılıqlı, miqyaslı itkilərin olduğu bildirilir. Coğrafi areal geniş olduğu üçün bu əməliyyatların nəticələri də dəyişkən xarakterlidir. Bəzi bölgələr üzrə Ukrayna Silahlı Qüvvələrinin xüsusilə Xarkov vilayəti ərazisində üstünlüyü müşahidə olunursa, cənubda Lugansk vilayətində də Rusiya ordusunun irəliləyişləri müşahidə edilir. O cümlədən cənub təmas xəttində də hərbi vəziyyət gərgin olaraq qalır. Xerson və Zaporojye vilayətlərinin təmas nöqtələrində intensiv artilleriya silahları üzərindən hücum əməliyyatları həyata keçirilir. Bugünkü hərbi itkilər arasında bir jurnalist də var. Fransız jurnalist Frederik Lekberg'in ölüm xəbərini Lugansk vilayət hərbi administrasiyası təsdiqlədi. Frederik artıq Ukrayna-Rusiya müharibəsində həyatını itirən sayca 12-ci həmkarımızdır. Ukrayna Prezidenti Zelenski bir qədər əvvəl CNN International'a müsahibə verdi. Çıxışında bildirdi ki, Rus ordusu hazırda bütün gücünü Donbasın tamamında nəzarəti ələ keçirmək üçün səfərbər edib. Artıq 96 gündür ki, o istiqamətdə hərbi əməliyyatlar aparılır və bu əməliyyatlara Ukrayna Silahlı Qüvvələri uğurla müqavimət göstərir. Ölkə Prezidenti Qərbi Avropa və Amerikanın hərbi texniki dəstəyini də bu məqamda yüksək qiymətləndirdi və bu dəstəyin davamlılığının vacib olduğunu dedi. Rusiya dövləti ilə diplomatik müzakirələrə münasibət də bildirdi və prezident dedi ki, Ukraynanın bu məsələdə şərtləri çox deyil, amma konkretdir. Fevralın 24-dündən bəri Rus ordusu zəbt etdiyi bölgələri tamamilə tərk etməli və beynəlxalq hüquq çərçivəsində Ukrayna dövlətinin sərhədlərinə hörmətlə yanaşmalı və yalnız bundan sonra diplomatik məsələlərin müzakirəsinə başlanmalıdır. Zelenski dedi ki, Rusiya dövləti öz yaratdığı daxili dünyadan çıxıb, həqiqi dünyanın reallıqları ilə üzləşmədiyi müddətcə Rusiya ilə diplomatik məsələlərin müzakirəsi haqqında düşünmək vaxt itkisindən başqa bir şey deyil. Hazırda iki dövlət arasında yalnız mülki əhalinin təxliyəsi ilə bağlı təmaslar olur. Yəni, müvəqqəti atəşkəslə bağlı razılıq məsələlərində iki dövlət arasında danışıqlar gedir ki, bugün bu istiqamətdə də danışıqlar baş tutmadı. Həm Donetsk, həm də Lugansk vilayətlərindən mülki əhalinin təxliyəsi prosesi müvəqqəti atəşkəs qaydalarına əməl olunmadığı üçün yarımçıq qaldı. Paytaxt Kiyevdə hərbi vəziyyət nəzarət altındadır. Şəhərə Ukrayna polisi ilə paralel ordu birləşmələri də nəzarət edir. Hələ ki hərbi barikadalarda, yollarda və prospektlərin kəsişmə nöqtələrində hərbi rejim tətbiq olunur, yoxlamalar davam edir. Ancaq Ukraynanın qərb regionlarında isə nisbi sakitlik müşahidə olunur. Bu saatın xəbərləri bundan ibarətdir. 96-cı gün beləcə başa çatır Samirə. Buyur. Təşəkkür edirəm Amal.